yiyeyim. Özün çıx, yıx. Mən ağaca çıxmağa bacarmıram. Bəs nə bacarsın? Mən? Mən? Bu saat sənə deyim nə bacarsın. Atama yaltaqlanmağı. Sən yaltağın bir yaltaqsın. Sənə. Adam da öz başını vurarmı? Bacı, mənim bacım yoxdur. Ağlama, ağlama. O dəstənin toplanışında mənim də saçımı ağaca bağlamışdı. O gün mənim də üstümə çoxlu ağrı attı. Bilirsən nə yaman sancırdılar? Ağlama, ağlama. Dayan, dayan. Atan bilər, onda görərsən. Sənin adın nədir? Cəmilə. Cəmilə, qəşəng yatır. Mənim də adım Solmaz. Mənimki də Fəridə. Mənimki də Ayna. Bax, atam məni özü ilə tikintiyə aparacaq. Amma onu yox. Bax, gör özümə necə bel tapmışam. Dilim özündən uzundu ki. Nə olsun, mən də böyüyəcəyəm də. Atam deyir ki, adam işdə böyüyər. belə şeylər qızlar başa düşməz. Dərsdən pis qiymət aldığını atan bilirmi? Atama nə üçün deyim? Axı, nə üçün də atandan gizlədəsən? Atam bilsə məni özü ilə yol çəkməyə aparmaz. Ağıllı oğlum, hər halda atana deməlisən. Elədir? Dilara, bizim şeylərimizi hazırla. Hazırlaş oğlum, sabah gedirik. Hər şey öz qaydasındadır Dilara. Maşınlar da gətirilmişdir. Afərin Hüseyin dayıya. Qocalığına baxmayaraq, qoçaq kişidir. Yorulmaq nə olduğunu bilmir. Adamları topladı, lazımı qədər ərzaq ayırdı. Hə, bugün səhər. İsmail, atandan gizlətmə, dey. Deməyəcəyim. İsmail. Bilirsən, nə var, nə olur? Hə, yenə nə oyun çıxarmısan? Heç bir şey. İsmail'in necə oxuduğundan heç xəbərin varmı? Necə məyər? Nə deyəsin belə oğula? Atasını yamanca sevindirir. Mən elə bilirdim ki, mənim oğlum artıq böyüyüb, bundan sonra mənə kömək olacaq. Sən demə o, tənbəlin biriymiş. Üstəlik qorxaqmış da. Qiymətlərini atasından gizlədir. Yox, əzizim, mən sənin kimi qorxağı tənbəli özümlə heç yer apara bilmərəm. Bu nə hərəkətdir? Təqsirkar özünü iki alan sən, hələ bir... Yaxşı, uşağın ürəyini üzmə. Qiyamət qopmayıb ki. İki alanda nə olar? Odur, kənd sovetinin oğlu Səməd iki ildir ki bir sinifdə qalır. Heç gözünü də biləmirlər. Günü gündən də yenilənir. Yaxşı budur, sən qarışma. Mən sənin xatirinə dəymək istəmirəm. Ancaq uşağı sən körləmsən, onu ərköyən qorxaq tənbəl böyütmüsən. Sən mənim üstümə heç çığırma. Sən öz oğlunun qaydına qal. Onu yad qızının ayağına vermə. Sən də, ay Dilara xanım, ürəyin necə qıydı, dilin necə gəldi? Mən bunu ondan gizlədə bilməzdim. Buna mənim ixtiyarım yoxdur. Əlbəttə, öz doğma balan olsaydı, belə eləməzdin. Sənə nə var, yad uşağıdır də. Canım, bu sözlər niyə lazımdır, Sonra başa düşərsən. Bu öz qızının qaydına qalacaq. Sənin oğlun bunu nəyinə lazımdır? Bəsdir, yetər. Ortalığa ayrı seçkilik salma. Görərsən. Mən ölü, sən diri. Bundan İsmail'a ana olmayacaq. Yad qızından ana olmayıb olmayacaq.